Bunları İlham Əliyevdən. Görün nə gündəyi bizə. Ay azadlıq burada, demokratiya burada, söz azadlığı burada qardaş. Sən burada da danışa bilməyəndən sonra nə şeyimin başına gəlmisən sən? Gəl danış da. Sən burada deyən var qardaş. Bax hanım polis, polis görsən. Hə. Bax polis durub orada. 2 dənə polis bizi burada qoruyur, müşahidə eləyir. Biri də o tərəfdə. Baxın. Fır fırlanırlar başımız üstündə. Gəlib burada indiyən kimi deyən oldu, baya dağılışın buradan, çıxın gedin buradan, plakatları Azərbaycanda kimi əlimizdən alıb. Çünki hüquqi demokratik dövlət. Qardaş, adamlar sağ olsunlar, bizə... Döyürlər, bəlkə burada bizi döydülər, bəlkə plakatımızı kimisə aldılar. Ha? Göstər, bax, baxın, bax Süleyman bəy, orada polislər bizi müşahidə eləyir. Yəni haqqın sesini... Qardaş, şərait yaradıb da, İsveçrə hakimiyyəti bizim üçün bugün burada şərait yaradıb. Gəl sözü İlham Əliyevi tanıtdır da, bugün erməni bizdən çox tanıtdırır İlham Əliyevi dünyaya. Erməni bizdən çox işləyir, erməni bizdən çox diktator, terörist İlham Əliyev olduğunu İlham Əliyevin bizdən daha çox tanıtdırıb. Biz necə Azərbaycanlıyıq, nəyə görə gəlmişik bura? Qorxmayın da, tək İsveçrədə yox, nə bilim, dünyanın Norveçdə, İtaliyada, nə bilim, İsveçdə, dünyanın müxtə, Almanyada 1 milyona yaxın Azərbaycanı yaşayır. Amma gəl mitiklər təşkil edirlər, Orxan bəy, Əfqan bəy orada mitik təşkil edir, Orxan Ağayev, bizim dəyərli qardaşımız. Kim çıxır onların mitingində? Qorxsundan, ay Avropa, yaxşı, Azərbaycanı bildiyi, hə, polisdən qorxsun. Burada nədən qorxsun? Nədən qorxsun? Niyə gəlmirsin? Biz əl-ələ verib bu Köpək oğlu satın terörist İlham Əliyevi dünyaya tanıtırmalıyıq ya, yox qardaş. Nə vaxta kimi? Və bugün bizim burada mitingimiz həm də bir növ xalqa bir cəsarətdir bugün. Biz xalqa cəsarət veririk ki, qorxmayın, güc birlikdədir. O barmaq ayrılıqda etsən, amma bu birləşəndə yumruq olur, yumruğun da qarşısını etsən almır. Əlilə verib, onları ölkədən iti qovan kimi qovmaq lazımdır. İti qovan kimi? Bunu mən sizə deyirəm, çünki millət...